кроссовок, ни тактики нету. Вон я сейчас вот в уставке хожу. Куда нас переселили, так сказать? Шатер, все, видео, фотки, я тебе потом скину. Rusiya Federasiyasının Xanty-Mansiysk şəhərində yerləşən, orduya səfərbər edilənlərin saxlanıldığı yerdən olan görüntülər sosial şəbəkələrdə yayımlanıb. Görüntüləri qeyd alan əskər heç bir maddi texniki təminatlarının olmadığını, üzərlərində olan geyimləri də kiminsə əlindən məcbur aldıqlarını bildirib. Bu haqda rəhbərliyə müraciət edib, istilik və qida istədiklərində isə onlara biz sizin ananız deyilik, döyüşə gedənə kimi öz başınızın çarəsinə baxın cavabını алыблар. Гол капец какой осипший. Половина попростывала пацанов. Я тебе сейчас фотки еще скину. Какие, на каких матрацах нас заставляли жить. Пока сами тоже, так сказать, не украли. Потому что по-другому здесь прожить нельзя. Отойдешь просто от палатки, у тебя даже буржуйки украдут. А не то, что вещи. У меня вот, допустим, ни кроссовок теперь нету, ни денег нету. И как мне сказал этот ваш заместитель Комаровы, я тебе что, мамочка, папочка, ищи сам.